Anar bəy, 1976-cı il xəritələri üzərində Ermənistan tərəfi bu qədər dayanır, amma biz bu mərhələdə həmin xəritələrə əsasən sərhədlərin müəyyənləşməsinə razılıq vermişik. Növbəti mərhələdə həqiqətən də 76-cı il xəritələrinə istinad olunarmı? O zaman vəziyyət necə dəyişə bilər Ermənistanın xeyrinə? Təşəkkür edirəm. Qeyd etdiyiniz kimi, bugün Ermənistanla Azərbaycan arasında sərhədlərin delimitasiyası Qazax rayonunun işğalda olan 4 kəndi istiqamətində, anklav olmayan 4 kəndi istiqamətində həyata keçirilir və o kəndlərin geri qaytarılması ilə bağlı artıq proseslər yekunlaşmaqdadır. İndi isə Ermənistan Təhlükəsizlik Şurasının katibi yenidən bir məqamı ortaya atmağa çalışır ki, orada hansısa kiçik 4 obyekt mübahisəli məqama çevrilibdir və bunların araşdırılması bununla bağlı müraciət edilibdir. Mərkəzi hakimiyyətə bununla bağlı araşdırma aparılacaqdır. Heç bir araşdırmaya ehtiyac yoxdur. Əvvəla ona görə ki, özlərinin də istinad etdiyi 1976-cı il hərbi xəritələrinə görə həmin obyektlər heç bir halda Ermənistan ərazisi olmayıb. Bunu özləri də etiraf edirlər. Ona görə də onun geri qaytarılması ilə bağlı hər hansı bir problem yoxdur və olmamalıdır. Digər tərəfdən, Ermənistan tərəfi mütəmadi olaraq fəlsəfədə çox mühüm bir yanaşma olan boş çoxluq William Ockhamın vaxtı ilə yaratdığı bir nəzəriyyəni çox tez-tez tətbiq etməyə çalışırlar. Heç bir halda proseslərə mane ola bilməyəcək boş, əsassız istiqamətləri formalaşdırmaqla, onu gündəliyə gətirməklə sadəcə bir boşluq, amma boş çoxluq yaradırlar, mahiyyətə təsir etməyəcək. Özləri də bilirlər ki, onun üzərindən Azərbaycanla bağlı hansısa müzakirələrin aparılmasına ehtiyac yoxdur. Həmin ərazilər bir mənalı şəkildə Azərbaycan əraziləridir və bunlar geri qaytarılmalıdır. Sadəcə belə bir görüntü formalaşdırmaq, güya iş görürlər, güya müzakirələr aparırlar. Belə bir görüntü formalaşdırmaqla həm daxili auditoriyanı, həm də təbii ki, müəyyən qədər o kənar ağalarının sifarişlərini yerinə yetirməklə proseslərə müəyyən qədər o uzadıcı təsir göstərməyə çalışırlar. Heç bir əhəmiyyəti yoxdur. Amma sizin də gözəl qeyd etdiyiniz kimi, biz yalnız və yalnız anklavlarımızla bağlı, daha doğrusu işğalda olan anklav olmayan kəndlərimizlə bağlı 1976-cı il xəritələrinin istinad olunmasına razılıq vermişik. Digər ərazilərimiz, digər sərhədlərimiz Xüsusilə, bəli, bax, bu hissələr və aşağıdan başlayacaq, Zəngilan, Qubadlı, Laçın rayonu ərazilərində, Kəlbəcər rayonu ərazilərində sərhədlərin delimitasiya, demarkasiyası prosesində bizim istinad edəcəyimiz daha mötəbər, daha ciddi sənədlərimiz var. Məsələn, mən bir məsələni qeyd etmək istəyirəm ki, icazənizlə, tamaşaçılarımızın da diqqətinə. Ermənistanla Azərbaycan arasında dövlət sərhədi 1922-ci ilin avqust ayında tamamilə ləğv edilibdir. 21 avqust 1922-ci il tarixli Zaqafqaziya Fövqəladə Komissiyasının sədri ilə Ermənistan, Azərbaycan və Gürcüstan arasındakı dövlət sərhədləri, yəni mövcud olan dövlət sərhədləri, dövlət xətləri, dirəkləri hamısı yığışdırılıb və Türkiyə İranla sərhədlərə keçirilibdir. Ondan sonra heç bir halda nə Ermənistanla Azərbaycan arasında, nə də Ermənistanla Gürcüstan arasında dövlət sərhədi olmayıbdır. Ona görə də əllərində əsas götürməyə çalışdıqları xəritələr hamısı inzibati sərhədləri müəyyən edibdir. Sonradan isə inzibati sərhədləri dövlət sərhədi kimi təqdim etməyə çalışıblar. Təbii ki, bu düzgün deyil. Nəyə görə 1976? İcazə versəniz, bunu da izah edeyim. Məsələn, ondadır ki, 77-ci ildə seri konstitusiyası qəbul edildi və o konstitusiyada bir sıra məsələlər var ki, o məsələlər ondan sonra daha doğrusu Ermənistanın Azərbaycana qarşı ərazi iddiaları və əldə etməyə çalışdığı torpaqlar demək olar ki, yekunlaşır. Ermənistan ümumiyyətlə Azərbaycandan qeyri-qanuni şəkildə əsassız olaraq, hüquqi əsaslar olmadan bir sıra hallarda mərkəzi hakimiyyətin, baxmayaraq ki, seri konstitusiyasının tələblərinə birbaşa ziddiyyət təşkil edirdi. Eyni zamanda bəzi hallarda da Zaqafqaziya Fövqəladə Komissiyasının qərarları ilə yenə də Azərbaycan Konstitusiyasının və Seri Konstitusiyasının tələblərinə zidd olaraq Ermənistana verilmiş torpaqlar var. Həmin bax bu ərazilərdə, Zəngilan Qubadlı ərazilərində, Laçın ərazilərində, xüsusilə də sonradan yenə də Qazax rayonu ərazilərində əkin biçin biçənək adları altında, otlaq torpaqları adı altında Ermənistana verilmiş qeyri-qanuni torpaqlar var ki, o torpaqların
geri qaytarılmasını biz tələb edəcəyik. Çünki qanunsuz şəkildə o torpaqlar verilibdir. Amma 1976-cı il xəritəsində, yəni 77-ci il konstitusiyası qəbul olunana qədər mövcud olan xəritədə həmin torpaqlar Ermənistan ərazisi kimi göstərilir. Bir daha təkrar edəm, inzibati sərhədlər daxilində, dövlət sərhədləri deyil. Həmin ərazilər Ermənistan torpaqları kimi göstərilir deyə ona daha çox istinad etməyə çalışırlar. Hüquqidirmi? Qətiyyən hüquqi deyil. Məsələn, mən sizə bir məlumatı demək istəyim. Tamaşaçılarımız üçün də yəqin ki, maraqlı olacaqdır. Bu Göyçə Gölüdür. Xəritədə gördüyümüz bu hissə, bu tünd hissə. Bu Göyçə Gölüdür. 1918-20-ci illərə mövcud xəritələrində, dövlətlər arası xəritələrdə sərhəd Ermənistanla Azərbaycan arasında sərhəd təxminən bu gölün yarısından keçirdi. Yəni bu hissələrin böyük bir hissəsi bu torpaqların Azərbaycana məxsus idi. Eyni zamanda Sovet hakimiyyəti qurulduqdan, Azərbaycan, Ermənistan və Gürcüstan işğal olunduqdan, Sovet hakimiyyəti qurulduqdan sonra da bayaq dediyim avqust tarixli qərar ləğv edilərkən, qərarla dövlətlərarası sərhədlər ləğv edilərkən də həmin o sərhədlərin keçmə hissəsi təxminən bax bu hissələrdən keçirdi. Göyçə yəni, gölünün yarısından bəli, demək olar ki, Göyçə gölünün şərq hissəsi, şərq sahilləri tamamilə Azərbaycanın nəzarəti altında olubdur. Ona görə də Ermənistanın 1976-cı il xəritələrinə istinad etməsi məhz bununla bağlıdır. Çünki Ermənistan gözəl bilir ki, əslində beynəlxalq subyektlər tərəfindən də qəbul edilmiş, vaxtı ilə tanınmış 18-20-ci il xəritələrinə istinad ediləcəksə, 20-ci illərin əvvəllərində Sovet hakimiyyətinin ilk dövrlərindəki xəritələrə istinad ediləcəksə, bu torpaqların, bir daha təkrar edirəm, bax bu hissələrin böyük bir, bax, bu torpaqların böyük hissəsi və burada müəyyən ərazilər, eyni zamanda Naxçıvanda da var, Kərkik kəndimiz, bunların böyük hissəsi Azərbaycana qaytarmaq məcburiyyətinə qalacaqlar. Görürsünüz, Armen Qriqoryan onu qeyd etmək istəyir ki, sual verilir güya ki, Azərbaycan bundan imtina edərsə, beynəlxalq güclərin təzyiqi ilə biz irəliyə getməyə çalışacağıq. Bu heç maraqlı bir güc... məqamdır, Anar bəy. Deyir ki, beynəlxalq güclərin təsiri ilə biz bu prosesləri irəliyə apara bilərik. Bu vaxta qədər beynəlxalq gücün Azərbaycana hər hansı bir təsiri olmayıb. Qarabağ məsələsində də kifayət qədər təzyiqlər var idi, Azərbaycan sona qədər getdi. Xankəndi məsələsində də biz eyni ssenarini gördük. İndi bu anklav olan və olmayan kəndlərlə bağlı da eyni məsələ idi. Qalır Zəngəzur və digər 4 kənd. Bu məsələdə beynəlxalq gücün bir təsiri olacaq mı Azərbaycana? Heç bir təsiri qeyd etdiyiniz kimi indiyə qədər ola bilmədiyi kimi bundan sonra da ola bilməyəcəkdir. Birinci səbəb ona görədir ki, Azərbaycan beynəlxalq hüququn prinsipləri əsasında davranışlarını, addımlarını atır. İkincisi, Azərbaycanın əlində olan sənədlər, xəritələr imkan verir ki, biz o xəritələr üzərindən bizə təzyiq etmək istəyən, güya Ermənistanın dili ilə desək, təzyiq etmək istəyən tərəflərə həmin sənədləri təqdim edək və göstərək ki, 20-ci əsrin əvvəllərində sizin təmsil olunduğunuz dövlətin nümayəndələri həmin xəritələri rəsmi xəritələr kimi qəbul edir. Və üçüncüsü, biz ədalətli yanaşma nümayiş elətdirir hər zaman. Bax, indi gördüyünüz bu xəritə əslində Qazaxla Tavuş demək ki, rayonları arasındakı həmin kətlərin geri qaytarılması ilə bağlı sərhədlərin delimitasiyasının, demarkasiyasının yerdə həyata keçirildiyi hissələrdir. Məsələ ondadır ki, Ermənistan tərəfi çox ciddi cəhdlə ümid eləyir və buna çalışır ki, qərb dəstəkçiləri Azərbaycanı ən azı bu sahədə müəyyən güzəştlər getməyə məcbur etsin. Hansı güzəştlərin gedilməsinə? Məsələn, anklav olmayan, işğalda olan kətlərimizin geri qaytarılması ilə bağlı addımı atdıq. Biz addımı atdıqsa, Azərbaycan da bizə hansısa güzəştləri etsin. Biz nəyə görə güzəşt etməliyik? Yalnız ona görə deyil ki, biz qalibik və ona görə güzəşt etmək istəmirik. Ona görə ki, biz haqlıyıq və haqqımızı tələb edirik. Biz haqqımızdan niyə geri çəkilməliyik ki? Xarişlər Nazirimizin bəyanatı oldu, axırıncı bəyanatı. Gördünüz, orada açıq şəkildə dedi ki, Azərbaycan maraqlarının təmin olunması istiqamətində biz bütün zərri addımları atırıq. Eyni zamanda qarşı tərəfin də maraqlarının təmin olunması ilə bağlı müzakirələri açıq və bu müzakirələri aparmaq istəyirik masa ətrafında. Bəli, gəlin biz sizinlə müzakirə aparaq, masa ətrafında siz sizinlə. Amma hansısa beynəlxalq gücün təzyiqinə arxayın olaraq, onların Azərbaycana hansısa bir təhdid yolu ilə, hansısa təzyiq yolu ilə Azərbaycanın hansısa mövqeyindən geri çəkiləcəyinə arxayın olub, bunun üzərindən iş görmək istəyirsinizsə, təbii ki, heç bir nəticə əldə olunmayıb və oluna bilməz. Anar bəy, Kirans məsələsini vurğulayıb, Armen Qriqoryanın yeni açıqlamasında da bu xüsusilə də vurğulanır. Qeyd olunur ki, bu sahədə müəyyən problemlər var. Bəzi evlər Azərbaycan ərazisinə düşür. Bu məsələnin həllini necə, belə deyək, ən azından sonlandırmaq olar? Məsələ ondadır ki, həmin ərazilərin Ermənistana, daha doğrusu həmin obyektlərin Ermənistana aid olmadığını elə Təhlükəsizlik Şurasının katibi özü də etiraf edibdir.
həmin ərazilər Azərbaycana, həmin obyektlər Azərbaycana qaytarılmalıdır, qaytaracaqdır. Burada sadəcə Ermənistan üçün təhlükəli və özlərinin təhlükəsizlik baxımından, bunu Armen Qriqoryan da qeyd elədi, təhlükəsizlik baxımından narahat edici məqamları nədir? Həmin Ermənistan-Gürcüstan magistral yolu həmin kəndlərin yaxınlığından keçir və onlar ehtiyat edirlər ki, Azərbaycanın birbaşa vizual nəzarəti altında olacaqdır. Ona görə də bir qədər həssas yanaşmağa çalışırlar, amma Azərbaycan haqlı bildiyi yoldan bu forma təhdidlərlə, bu forma təzyiqlərlə döndərmək mümkün deyil. Digər tərəfdən, bilirsiniz, məsələ nədən ibarətdir? Bu günləri çox aktiv şəkildə bizim anklavda olan Ermənistan daxilindəki anklav ərazilər, bizim eksklavlarımızın taleyi ilə bağlı məsələ yenidən aktiv şəkildə sosial şəbəkələrdə ictimai müzakirəyə çıxarılıbdır. Mən hesab edirəm ki, çox ciddi bir məsələdir. İstəyərdim ki, bu məsələyə bir mövqe bildirim. Məsələ ondadır ki, bunu daha çox kənar güclər Azərbaycan cəmiyyətinin hissləri ilə oynayaraq, o hissləri idarə edərək proseslərə fərqli yön vermək üçün dövrəyə atıbdır. Burada məsələ ondan ibarətdir ki, hələ bizim müzakirə etməli, razılaşdırılmalı məsələlərimiz olduğu halda belə həssas məqamı gündəliyə gətirməklə bizim mövqelərimizi müəyyən qədər zəiflətməyə çalışırlar. Ona görə də hesab edirəm ki, indiki şəraitdə eksklavların taleyi ilə bağlı məsələnin necə olacağı, onların müzakirəyə çıxarılması, məsələn, bundan bir qədər öncə Azərbaycanda da bəzi şəxslərin torpaqların dəyişdirilməsi ilə bağlı fikirlərin gündəliyə gətirilməsi və s. bəli, başkənd, bunların müzakirəyə gətirilməsi, bunların qabardılması, önə çıxarılması hesab edirəm ki, o qədər də düzgün yanaşma deyil. Yəni, deyirsiniz, biz hazırda məhz bu 4 kəndə fokuslanmalıyıq, Qızılhacılı, Aşağı Əskibara, Xeyrimli və Bağani Sayırma. Daha sonra digər 4 kəndlə bağlı məsələnin detallarını biz ümumiyyətlə Ermənistanla prosesləri addım-addım irəli aparmaq məcburiyyətindəyik. Çünki Ermənistan açıq şəkildə müstəqil iradə ortaya qoyaraq Azərbaycanla sülh münasibətlərinə hazır olduğunu bəyan etmir. Düzdür, dildə, sözlərdə, bəyanatlarda bu varsa da real həyatda hələ ki biz onu məcburən güclə, çox zəif, kiçik addımlarla sülh prosesinə doğru aparırıq. Elə 4 kəndin geri qaytarılması ilə bağlı proses də hansı böyük diplomatik mübarizənin nəticəsidir, bunu bir çoxlarımız bilirik. Ona görə də açıq şəkildə bir çox istiqamətli Ermənistanla proseslərin davam elətdirilməsi, bu 4 kəndlə yanaşı digər eksklav kəndlərimizin də, digər sərhədlər boyu ərazilərin də delimitasiya, demarkasiya prosesinin həyata keçirilməsi, sərhədlərin təhlükəsinin təmin edilməsi, prosesinin həyata keçirilməsi, iki dövlət arasında nəqliyyat kommunikasiya məsələsi, sülh prosesi, bunların hamısının kompleks şəkildə həyata keçirilməsi, hesab edirəm ki, prosesi irəliyə aparmaqdan daha çox bizim ilişib orada qalmağımıza nəticələnə bilər. Əslində, Ermənistanın da çalışdığı istiqamətlərdən biri budur. Ona görə də biz ard-arda tədricən bu prosesləri həyata keçirir və keçirəcəyik də. Digər kəndlərimizlə bağlı məsələlər, başkəndlə bağlı məsələlər, bunların hamısı zamanı gəlib çatdıqca müzakirə mövzusuna yəni, çıxaracaqdır. Yəni, deyirsiniz tezdə, hələ ki, danışmayaq. İstəyərdim ki, növbət, daha doğrusu, öncəki xəritəyə qayıdaq, Naxçıvanın Kərki kəndi ilə bağlı məsələdən danışaq. Düzdür, deyirsiniz ki, əslində biz addım-addım o yolu gedirik, amma Naxçıvanın Kərki kəndi bizim üçün əhəmiyyətlidir. Azərbaycan üçün çox vacibdir. Bu məsələ Ermənistan üçün də, belə deyək, ürək ağrısıdır əslində. Həmin ərazinin Azərbaycana qaytarılması bizə nə verəcək? Məsələ bilirsiniz nədir? Kərki kəndi deyil. Bizim hər bir qarış torpağımız bizim üçün həssasdır, diqqətimizdədir və heç bir halda bir qarış da olsa torpağımız Ermənistana verilməyəcəkdir. Bundan mən çox istəyərdim ki, tamaşaçılarımız diqqətli olsunlar və əmin olsunlar ki, dövlətimiz və ali iradə bundan ibarətdir ki, bir qarış torpaq da olsun və kərki əraziləri də, kəndlərimiz də geri qaytarılacaqdır. Amma maraqlı məqam ondan ibarətdir ki, həmin kəndimiz birbaşa İran və Ermənistan magistral yolu üzərində yerləşir və bu mənada Ermənistanın bir narahatlığı da bunun üzərindədir, bu istiqamət. Bəli, mən də hesab edirəm ki, Ermənistanın nəyin narahat edib etməməsindən asılı olmayaraq, biz haqlı bildiyimiz və bizə aid olanları geri tələb edirik və etməliyik də. Bunların hamısı ediləcək də. Amma indiki həssas məqamlarda bizim Ermənistanı kənar güclərin nəzarətindən, çox üzr istəyirəm bu ifadəmə görə, amma bunu demək lazımdır.
başqalarının qucağından götürüb gəlib müstəqil mövqə nümayiş elətdirməyə sövq etdiyimiz, məcbur etdiyimiz, buna nail olduğumuz indiki dövrdə Ermənistan cəmiyyətində, Ermənistan dövlətində yenidən havadarlarına meyillənmə istiqaməti formalaşdıracaq davranış nümayiş etdirməməliyik. Bəli, biz bu mövqeyi ortaya qoyuruq ki, bütün kəndlərimiz, bayaq dediyim kimi, bir qarışına kimi geri qaytarılacaqdır. Amma hansı mərhələlərdə? Bunlar tədricən baş verəcəkdir. Hətta mən əminliklə deyirəm ki, bizim bax bu ərazilərdən keçəcək Zəngəzur dəhlizi ilə bağlı məsələmiz də... Bir daha xahiş edirəm, göstərək az öncə kameralar nümayiş etdirildi. Bəli, bax bu hissədən bizim Zəngəzur dəhlizi ilə bağlı bizim yanaşmamız var da. Baxmayaraq ki, Ermənistan sülh kəsişməsi layihəsini təqdim etməyə baş istəyir. Qazax rayonu ərazisindən, Tovuz bu hissələrdən gəlib keçməklə İrəvandan və digər Ermənistanın daxil olduğu hissələrdən keçməklə Naxçıvana və oradan Türkiyə belə bir təklif verir. Təbii ki, bunların hamısı da, yenə bayaq dediyim kimi, boş çoxluq yaratmaq, bununla da güya müzakirə predmetlərini artırmaqla prosesin o sürətini, prosesin o sürətli inkişafının qarşısını almağa, yavaşlamağa çalışırlar. Bizim istəyimiz, tələbimiz və Ermənistanın da öhdəliyi də həmin bu hissədən keçidindən bağlıdır. Bu istiqamətdə də biz nəticələrə nail olacağıq. Bunların hamısı tədricən, ard-arda bu proseslər gedəcəkdir. Amma vaxtı çatmadan, vaxtı yetişməmiş məsələləri gündəliyə çıxarmaq, hesab edirəm ki, insanlarımızı bu həssas məqam üzərindən, təbii ki, vətənpərvərlik hissləri üzərindən, amma prosesləri, siyasi prosesləri tam olaraq mahiyyətini bilməyən insanlarımızın o hissləri üzərindən manipulyasiya etmək, onların hisslərini oynamaq və onların hissləri üzərindən proseslərə müdaxilə etmək, mənfi istiqamətə yönləndirmək cəhətləridir. Mümkün qədər burada həssas olsaq daha yaxşı olar.